Gəncə böyükəsi istiqamətində olan dəmir yolu keçidlərində yeni məntəqələrin tikintisi dəmir yolu keçid məntəqələrindəki hadisələrin qarşısını alacaq. Keçid məntəqəsi ətrafında yaşayan sakinlərin sözlərinə görə, hər il keçid məntəqələrində onlarla hadisələr baş verirdi ki, artıq yeni məntəqələrin tikintisi bu hadisələrin qarşısını alacaq. Hadisə baş verir, intihası elə dərdik şey olmuyor. Yani nə qədər olmasa, indi heyvandır, maşındır, uşağın balaca körpə uşaqları hamısı çoxu bu tərəflərdə olur, balaca uşaqlardır. Ürün poez gəlir, poezin qabağını keçir. Hadisələr o çox olub, hadisələr çox. Neçə dənə maşın vurub burada. Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisinin başa çatması ilə əlaqədar stansiyalarda hazırlıq işləri sürətlənib. Yeni yolda müasir tipli sürət qatarların xəttə çıxarılması təhlükəsizlik tədbirlərini gündəmə gətirib. Dəmir yolu keçidlərində qurulan yeni post məntəqələri müasir görünüşü ilə fərqlənir. Gəncə böyükəsi ərazisində 27 keçid məntəqəsi olacaq. Bütün məntəqələrin tikintisi işlərini isə avqusta kimi başa çatdırılması planlaşdırılır. Məntəqələrdə nəzarətçilər olsa da, lakin şlaqbaunların enib qalxması, kompüter vasitəsilə qatarın yaxınlaşmasına müəyyən qədər məsafə qaldıqda avtomatik həyata keçiriləcək. Yeni məntəqələrdə növbətçilərin rahatlığı və ətraf ərazidə yaşıllıq zolağının salanması da nəzərdə tutulub. Bu tikinti böyükəsi gənc arası başlayıbdır. May ayının 11-ində başlamışıq. 27 dənə belə keçid məntəqəsi var. Məqsəd də sürət qatarları buraxılanda əhalinin tam təhlükəsizliyini təmin eləməkdir. 27 keçiddən 18-i qorunmayan olub, 9-u qorunan olub. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.